44 günlük vətən müharibəsində qalib ordumuzun qalib əskərlərindən biri Qazi Cövhər Sadiqzadə müalicə aldığı hospitaldan yaşadığı Ağcabədi rayon Taxtakörpü qəsəbəsindəki evinə gəlib. Laçın rayon icra hakimiyyətinin nümayəndələri, ailə üzvləri, dostları və qəsəbə sakinlərinin böyük qürur və coşku ilə qarşıladığı qazi əvvəlcə mərhum liderimiz Heydər Əliyevin abidəsini ziyarət edib. Oktyabrın 10-undan könüllü döyüşlərə qatılan Cövhər Cəbrail Füzuli istiqamətlərində düşmənlə savaşıb. Döyüşlərdən birində komandirini xilas edərkən minaya düşüb və ayağını itirib. Qəhrəman qazimiz deyir, Laçını görməyən Laçınlıdır. Doğma yurdun azadlığı uğrunda vuruşmağı isə özünə şərəf sayır. Ayın 31-i gecə döyüşlərində minaya düşüb yaralanmışam. Yaralanan sonra məni öz döyüş yoldaşlarım çətinliklə da olsa döyüş meydanından təxliyə ediblər və hospitala çatdırıb. Mən bugün çox fəxr edirəm ki, qalib bir ordunun nəfəriyəm. Çox qürurluyam ki, 28 il həsrətdə qalan Azərbaycanlıların həsrətində olduğu torpaqlarda döyüşmüşəm, o torpaqların gözəlliyini görmüşəm. Ordumuzu, millətimizi Allah canını sağ eləsin, şəhidlərimizə də rəhmət diləyirəm. Daha sonra qazi şəhid olmuş döyüş yoldaşı Elnur Cabbarovun və aprel döyüşlərinin şəhidi Ülvin Məmmədovun məzarlarına baş çəkib, ruhlarını yad edib. Allah bu şəhidlərimizə rəhmət eləsin. Biz onlara borcluyuq, onların qarşısında baş əyirik. Allahın bugünkü gününə şükür ki, bunların qanı yerdə qalmadı. Ali baş komandanımız başda olmaqla bütün ordumuza uğur diləyirəm. Onun o dəmir yığımlığı Azərbaycan xalqının azadlıq sərbidir. Vətən torpaqlarının düşməndən təmizlənməsində və qələbə qazanılmasında igidlik göstərən qazimizin şərəfinə qurban kəsilib. Əslən Laçın rayon Qarakeşli kəndindən olan Cövhərin valideynləri oğullarının vətən müharibəsindən qalib hərbçi kimi evinə dönməsindən çox qürurludur. Xüsusən anası Leyla xanım dualarının qəbul olmasına sevinir. Allah bütün şəhidlərə rəhmət eləsin. Mənim bu sevincimlə də şəhid analarından üzr istəyirəm, bağışlasınlar. Allah hamının əziyyətini heç eləmədi. Şükür Allaha ki, torpağımız alındı. Şəhidlərin qanı, qazilərin qısası yerdə qalmadı. Şükür. İndi bütün Laçınlıların Cövhərin ailəsi kimi bir arzusu var. Tezliklə doğma Laçına ayaq basıb, doğma torpağın nəfəsini duymaq.